Mənim anam istəyirdi ki, mən musiqiçi olum. Yəni bu sırf məndən çox anamın istəyi olub, mən balaca uşaq yaşlarımda. Ondan sonra öz həvəsim yarandı. Musiqiyə 5 yaşlarımda, kiçik yaşlarımda başlamışam, piano qutusu üzrə. Və amma istəyim, həvəsim klarnetə, yəni kiçik yaşlarımdan meyilli idim klarnetə, həvəsim var idi. Ancaq şərait elə oldu ki, mənim piano ixtisası üzrə yönətdilər və gələcəkdə zaman-zaman keçdikcə istəyimin arxasıca getməyi qərarı aldım və Bülbülanın orta ixtisas musiqi məktəbini bitirmişəm. Bu məktəbin hadəsə 9-cu sinifində oxuyanda artıq mən klarnet ixtisası üzrə məşğul olurdum. Və beləliklə hal-hazırda Bakı Musiqi Akademiyasının 3-cü kurs tələbəsiyəm. Mən əsasən Bayat Şiraz müğamının vurğunuyam. Yəni, bütün müğamları sevirəm, dinləyirəm. Ancaq bir musiqiçi kimi mənim də sevdiyim müğam Bayat Şiraz müğamındır və bunun üstündə də Sən Gəlməz Oldun musiqisini çox sevirəm. Yəni, həmkə də demək olar ki, klarnet əlmanında o musiqini ifadə edirəm. Yəni, o mənim qəlbimə daha yaxın musiqidir. Mənə xoş gəlir ki, mən demirəm Azərbaycanda birinci qadın klarnet ifaçısıyam, amma mənə bunu deyirlər. Yəni, bəlkə də məndən əvvəl də olub, keçmiş zamanlarda olmamış olmaz. Amma mənə yaxınlaşıb həmişə deyirlər ki, birinci qız klarnet ifaçısı. Yəni, bu da istər-istəməz mənə xoş gəlir. Hər bir Azərbaycanın gərək öz milli musiqisini sevə və onu yaşamağı bacara. Mən də ki, bir Azərbaycan övladı olduğuma görə milli nəfəs alətləri ifadəsi kimi gələcəkdə, yəni mən planlarım başqadır. Məsələn, klarnet ixtisası üzrə başlamışam, zurna alətində ifa edirəm. Gələcəkdə indi yaxın günlərdə balaban alətinə də başlayacağam. Yəni, biz milli musiqimizi bir Azərbaycanlı olaraq daha yüksəklərə qaldırmaq planım var. Əsasən, klasik ifaçı, klasik musiqi üzrə gedirəm. Yəni, tədbirlər, orkestrda, yəni müəyyən konsertlərdə çıxışlarım olur. Toylar isə musiqiçinin demək olar ki, gəlir mənməyə. Bu aparmaq, necə deyim, çətinliyi olur. Məsələn, baxır da, məclisdən asıldı. Zurna klarnetdən qat-qat çətindir, nəfəs daha çox tələb eləyir, amma klarnet də yəni, öyrəşəndən sonra bir qədər də çətin olmur. Məni istəyən adam gələcəkdə və yaxud da hər hansı bir şey olsa, məni olduğum kimi öz sənətimdən qəbul eləməlidir, yəni bu mənim fikrimdir.